kamil namaz olmasın. Namaz öyle böyle olardı da bunun her şeyi vardı. Yağı var, soğanı var, tuzu var, ehti var, nufuzu var. Ve bozbaş buna değillerdi. Bundan artık olmaz. Adam bir ibadeti edir, öyle bilir ki onu kamili kutuladı. Bundan artık namaz olmazsın. Yani sen konağa gelir, konağa ihtiram edilir, bundan artık konağa ihtiram olmazsın. Veyahut oruçtur, mesela orucun şəraitini əmər edir, əhlaqı, şəri, fiqhi, bir bundan artık olmazsın. Ve həqiqətən de elə keçir, o adamın eynəyini götürür, gözlüğe taxsın, baxsın, görürsən ki, bu düz deyir. Ama özünə baxıb düz deyir. Həqiqət bu cürədir. Bu gəlir, bozbaşı bir şey deyil, belə normal da bir şey alınır. Ama öz eynəyinlə, öz baxışıyla, öz düşüncəsiyle, öz nəzəriyilə. Əsl həqiqətdə bundan da daxtısın işinmək olar. Əsl həqiqətdə bundan da yaxşısın qılmaq olar. Əsl həqiqətdə bundan da kamilin tutmaq olar. Sadəcə bunun tutumu bu çərçivədədir. O tutumu o çərçivədə niyə Allah ona verib, buna fərqli verib? Yox, Allah ilə hamıya bərabər çərçivədə verib. O işin bünövrəsində biri bünövrəni elə qoyub ki, 5 mərtəbə üst üstə tikə bilir. Biri de bünövrəni elə qoyub ki, 2-ci mərtəbədən o ana dair neynəmirlər, mühəndislər buna icazə vermirlər ki, uçub töküləcək üstünə. Bünövrəni düz qoyub. Onun ki, kökücündə insanın təfəkkür, təəqqül, diyanır, fikirləşmə, mərifət diyanır. Bu mərifətin elə Allaha əlaqələndirib ki, bu adam elə bilir ki, elə Allaha nisbət namaz bu qədər olar. Elə qonağı belə qarşılarlar da, elə qonağı belə qarşılarlar. Pambıq sahəsində gəldi, baxdı, çıxdı, getdi. Bu adam elə bilir ki, qonağı belə qarşılarlar. Onda günah yoxdur, bu cəhətdən tutumu oldu. Amma üzrü də yoxdur, bu cəhətdən bu gərək tanıyıydı, qonağı necə qarşılamaq lazımdır. Gərək biləydi dostuna necə rabitə edə olmaq olar. Gərək biləydi dostun yolunda adam, məsələn, hansı formalarda nə fədakarlıq eləyə bilər. Onları əvvəldən bilməyib. Cahillik, xəbərdarsızlıq, düzgün ülqu və nümunə seçməməlik gəlir bu bünövrənin kiçik və dar olmağına səbəb olur. Nəticədə də bu üstünə nə qədər yıxsa, yüzü yuxarı getdikdən biraz genişləndirə bilər də ondan artıq genişləndirməyə onun yeri yoxdur. Yəni çərçivəsindən çıxacaq. Siz təsəvvür edin, onun evına ev tikmişsiniz, birinci mərtəbəsi, ikinci mərtəbəsini eləmişsiniz, 10-12, 3-cün 10-15-ə, bu biraz desən 15-15-ə, 4-cün belə bir balaca uşağın başına bir tane şlyapa gətirib qoyubsan da o keçəcək boğazına qədər. Elə ev olmayacaqdı, o sonra nəmlə, ona baxan deyəcək, bu nəsə eləmək istəyirmiş, amma yuxu tutub, məsələn, elə yuxulu-yuxulu bu işləri belə eləyib, məsələn. Yana görürsən, mani olur. Hətta bu mənəvi məsələlərdə insan özünün bünövrəsini balaza qoysa, sonra, məsələn, bir adam ki, eşitmişsiniz, o bir deyilə, gillə namazı, təzə namazı gəlmişdi. Getdi, sübh namazını qıldılar, gedək dedi, yox, elə təqibat oxuyur. Təqibatı oxudu, gedək dedi, elə biraz da oxuyur. Biraz da oxuyur, biraz dedi, da getmək elə zöhr namazının vaxtıdır. Zöhrü də qıldı o cürə, axşama qədər də saxladı onu. Axşam da saxladı, gecənin yarısına qədər elə oradan gördü, bu hələ səcdədə yatıb, ya səcdə edib, bilmiyorum, çıxdı qaçdı aradan. Müsəlmançılıq büyümüşsə, bir şeyə kazı ölmüş bu. Çıxdı getdi məsələn, əl çəkdi. Niyə? Bu adamın bir övrəsində hələ məsudə gəlmək, o bəzi adamı çəkib zorla məsudə gətirməyə ehtiyacı yoxdur. Özündən qoy gələn meyil olsun onda. Daxili əncizəsi, duyğusu olsun gəlmək. Bir adam gələk istəyir, dəstəmaz almağı səndən ölünü. Qələt eləmədi ki, gəldi dedi, qusulu necə eləmək olar. Sən də sürüyə-sürüyə gətirsən məsudə. O da gəldi məsudə məsələn, belə bir şey gördü ki, bunun acığına gəlir. Heç belə görməsəydi, heç acıqlanmayacaqdı. Gəldi bir şey gördü, burada acıqlanmış, çıxdı getdi, sonra elə tərk elədi. Məsudə mədrəsədən mən daxı bir var oldu, çıxdı getdi. O onun günahıdır, o tərəfin günahıdır, müəllimin günahıdır. Müəllim birinci sinifdə, ikinci sinifdə, üçüncü sinifdə, dördüncü sinifdə uşaqla pis rəftar eləyəndə o nəyir? Uşağın zehnində bir dənə sınırlıq əmələ gətirir. Sınırlıq əmələ gətirir, sonra uşağın oxumağa və müəllimə, təlim və tərbiyə hamısına nifrət əmələ gəlir. Və nəticədə də cəmiyyətə bir dənə savadsız uşaq gəlir ki, elmdən, müəllimdən düşmən. Əlinə birinci imkan keçən kimi zərbəni elmə və müəllimə vurur. Zərbəni elmə və müəllimə vurur. Görürsən, məsələn, biri çalışır, deyilə, məsələn, elm ocağı atsın, biri gedir, deyilə, məsələn, həsad ocağı atır. Onun səbəbində çox şeylər var. Biri də bu ola bilər ki, bu uşaq vaxtı o zərbəni bu cəhətdən görüb.
Nəyin hesabını oldu? Bir dənə ictimai müəllimin düzgün təliminin olmamasının hesabını. Bilirsiniz, Ömər ibn Əbdüləziz ki, İmam Baqir əleyhissalam deyir, Bəni Üməyyənin nəzibi idi, Bəni Üməyyənin, demir o nəzib adamdır, Bəni Üməyyənin nəzibi idi. Onda nə təsiri qoydu? Ustadı. Ustadı. Aşıq deyərdilər, aşıq oynayırdılar küçədə. Kim də uduzurdu? Qanun da bu ildə 79 il Maviyə məlun lənətullah əleyh, 70 il, 69 il o lənət davam edirdi. Hələ o günə qədər davam edirdi. Bunu xütbələrin əvvəlində, axırında cəmaat həzrəti ərzi səbb edib, lənət oxuyurdular və iş belə gətirmişdi biri, ayağı sürüşəndə də o işi görürdü. Bu da aşıq oynayırdı, vura bilmədi, həzrəti ərzi səbb elədi. Gəldi dərsinin vaxtında xəlifə oğlu idi özdə, gəldi məsələ gördü ustadı oturub belə qaşqabağına oturub ki, heç olmayan kim. Gözləyir hələ bu, belə oturub, dərsin vaxtı keçdi, bir saat, iki saat belə oturub qaşqabağla. Ustad ki, və nəsə ona bildirmək istəyir. Axır bu, fikirləşdi bu yorğundur, biraz keçdi gördü yox bu yorğunluqdan deyir. Hissidir, biraz keçdi gördü ondan deyir. Nədir ondan deyir, acdı ondan deyir. Bunun hansından olsa deyincə tamam olmuşsa, axır başa düşdü ki, nəsə məndəndir. Yaxınlaşdı ustad, mən nəsə səhv iş görmüşəm, dedi, çox böyük səhv eləmişsən. Nə vaxtdan Ühüdün, Bədrin, Xeybərin qəhrəmanları lənətə layiq olublar. Və yavaş-yavaş Ömər ibn Əbdüləziz üçün Bəni Üməyyə balası idi, ola, o tərələrin, vəsələrin düzəsi idi, o ondan artıq düzəlməzdi. Birdən adam balası olsaydı, əməlli başlı düzələrdi, elə çıxardı gedərdi ona, İmam Baqir oturdardı yerində. Elə, tüm Bəni Üməyyə qanundan bezərilmişdi, vücuda gəlmişdi, o haram çörəklərdən yemişdi, neynəmişdi. Bu miqdar o müəllimin təsirində düzəldi ki, neynədi? Məsələn, bir xeyraq arvadının boynundan, qulağından elə qızaq-qızaq, qızılı açdı, tökdü bəsəyə. Beytül malın qaytardı verdi, evindən xalçasını qulağın. Hətta İmam Baqir əleyhissalama da bir zahirən də olsa, ya bir formada təklif elədi, gəl, pələk qulağın qaytarım sənə. İmam dedi ki, qaytar, o da dedi ki, da bilirsiniz da burasını. İmam dedi ki, sərhədlərin müəyyən ilə gedək. İmam dedi ki, ora getmək lazımdır, pələk qulağının. Sərhədlərin bir ucu Səmərqətdədir, bir ucu Xəzərdədir, bir ucu Mavəran Nəhrədir, bir ucu getdi Fələstindədir, bir tərəfi də getdi, məsələn, İspaniyaya qədər. O gün müsəlman vilayəti ölkələri, İslam ölkələri hansı çərçivəni əhatə edirdi, imam onun neynədi, hamısını olaraq ona müəyyən elədi. Məlum, yəni, da bilirsiniz da burada nə nəticə çıxır. Məsələ, hədəkin o 5 dənə ağac məsələsi deyirdi. Məsələ, o xilafət ki qalmışdı ilahi xilafət Peyğəmbər tərəfindən xanım Zəhra ki dünənləri şəhid oldu o fədəkində orada yəni o tələblərdən də biri fədək idi yəni fədək zahirdə olan bir dənə figur idi əz tələb elə həmin o hakimiyyət həmin o xilafət idi ki görürsün neçə ildən sonra İmam Baqir çərçivəni sərhədləri müəyyən edəndə o cürə müəyyən edir ki bu idi və Ömər ibn Əbdüləzizə müəllim bu qədər təsir qoydu sözüm bundadır ki o müəllimin bu qədər təsiri var və onun kimi Ömər ibn Əbdüləzizlərin və ondan da atababasından da pis olan insanlarda da görürsən müəllimin ya bir dənə rəhbərin ya bir dənə məsələn müvəlliğin təbliğat edənin nədir o dərəcədə mənfi rolları olur ki insan gəlir o dərəcəyə yetişir ona görə bir insan istəsiz hidayət edəsiz bir insanı istəsiz bir yola çəkəsiz, bir məqama çəkəsiz, hər şeyin vaxtı var, hər şeyin yeri var, hər şeyin forması var. Bu vəsələn, hər şey 50 yaşı var, 2 ilə də öləcək, bunu məhsildə qoyaqlarında biraz günahından yox, sən onu zorla biləsən, məhsildən günahın biraz da artıracaq. Çəkib onu məcbur surətdə nə eləmək lazımdır? Bura məhsildə ya bir yerə ki, onun yeri döyür hələ, İmam Xomeyni rəhmətlidir, Süleyman uşağa çörək versin, onun qətlinə fərman verirsən. Bir adam üstün dəmər uşağa ürəyi yanmışlıqdan çörək verə, əslində o uşağın qatili kimdir? Rəhəmin adamdır. Sənin ürəyin yanmağına bir şey verməzlər ki. Hər şeyin, hər kəsin özünün yeməyi var, qorəyi var. Məsələ burasındadır. İndi bir dənə insan gəlir bir yola, bir növrəsi onun düz qoyulmasa, sonra nələr olsa onun üstündə artıq olacaq.
Bayaq dediyim ki, madam səndən dəstəmadın ya qusur hökmü soruşur, sən onu məcbur çəkirsən, gətirirsən, məscidə gedək hələ bu qusur öyrənməkdir. Eyni o, 10 kvadrat metrəli evin 3-cü mərtəbəsində, məsələn, 300 kvadrat metrəli ev tikmək kimi olacaq. Elə onu basırlar, yatırılacaq, qalacaq alın aşağısında. O dərək üslub, yol düzgün üslub deyil bizim təbliğatımızlarımızda. Yəni, elə normu eləyir. İndi insanlar hansı bir formada, hansı bir şəkildə ibadət faət edirlər, özləri dediyim kimi onu düzdə bilsələr, baxışları, münövrələri biraz zəif olub ona görə. O adamlar ki, dedilər ki, biz, məsələn, düyünə taqətimiz yoxdur, Həzrəti Davuda dedilər, Taluta dedilər ki, bizim düyün taqətimiz yoxdur vuruşmağa. Ya məsələn, filan dəsməkan, ya gələdə bezli, ya Musa, lən nəşdir əla təamin vahid. Musa bunları otarırdı, hələ bunlar dedi ki, bizlər bu yeməyə dözə bilmirik. Bunlar hamısı onların nədir? Öz düşüncələrinin çərçivəsində idi. Və illa Qədr müharibəsində Allah dedi, sizdən 20 nəfər olsa 2 nəfərə qalib gələcəz. Bilirsiniz də bundan. 20 nəfər olsa 200 nəfərə qalib gələcəz. 20 nəfər olsa 200 nəfərə qalib gələcəz. Ondan sonraki müharibədə Allah dedi ki, əl-ana xəfrət Allahınkum və əlimə ənnəfikum zəhv. İndi Allah sizin işinizi yüngülləşdirdi. Neynədir? Dedi, bir nəfəriz, iki nəfərə qarşı, elə deyil. 10 nəfəri 20 nəfərə qarşı dedi vuruşun. O dərəcədə. Əl-anə xəfrət Allahınkum. Allah indi sizin işinizi yüngülləşdirdi. Çoxu sevindi ki, da deyəsən, işimiz yavaş-yavaş yüngülləşir. Dəyilə imanımız yerində, təqvamız yerində, Allahla dostluğumuz yerində, hələ bu da Allah tərəfindən bizə nədir? Təşviq. Allah tərəfindən bizə təşviqdir. Allah Taala bizə nə ehsan edir, nə edir, yüngülləşdirdi. Amma ayanın dalına qulaq asmadı. Bəli, ənnəsikum zəifən. Allah niyə yüngülləşdirdi? Bildi ki, siz yəni bilindi sizdə olan zəifdir. Allah onsuz bilirdi. Amma sizdə olan zəiflik bilindi. Bilindi ki, siz Hüd müharibəsi, Bədr müharibəsindəkilər döyürsünüz. Bədr müharibəsində döyürsünüz. Bədr müharibəsində elə sinələrin vermişlər oxlara, çəkilmirdilər zala. Amma Hüd müharibəsində dedilər, qənimət qutardı, hamı postunu tərk elədi, qaçdı. O dürədilə, insan postunu tərk elədi, şeytan gəlib girəcək onun yerini. Bu mehrab boş qalsa, gəlib ora şeytan gedir. Sənin oradakı yerin, sən gəlməsin, fikirləşmə, başqası gəlirdi. Sənin yerin ayrıdır. Sən gəlməsin, oradan şeytan gəlməlidir. Bu, biz vəzifəmizə nisbət budurur. Onlar dedilər, müharibə qutarır. Müharibə, Peyğəmbər deməmişdi ki, müharibə qutarana qədər burada diyanım. Peyğəmbər demişdi, diyanım burada. Və elə axıra qədər də gəlir onlar diyanıydılar. Və qoydular ona, gördünüz, o boyda içki verdi müsəlmanlar. Həzrət Peyğəmbərin dişisindir, filan dəşmişan, nə bu qədər. Ondan qabaq ki, döyüşdə ki, müsəlmanlar hələ ilk döyüşləriydi ki, eləməmişlər. Cəmi 3 nəfər şəhid vermişlər. Burada nə qədər şəhid, nə qədər yaralı. Allah bildi ki, sizdə zəifliyi var. Yəni, sizdə Allah bilirdi nədir? Özünüz bildirdiniz ki, sizdə zəifliyi var. Ona görə də xəfrət Allah. Allah boynunuzdan nənədi? İşi biraz yüngülləşdirdi, götürdü. Gördü, siz o adam döyürsünüz. Gördü, siz o adam döyürsünüz. Elə, ey şəkərtim, ləzidən nəfəm, Allah Quranda deyir. Əgə bu namazda ki, sən şükür eləsin, bunu dəqiq qiymətləndirsin, Allah biraz da açacaq. Bu yeməyə ki, yağlıdır, yavandır, nədir, ona şükür eləsin, Allah nə edəcək, biraz da artıracaq. Yoxsa səhər-səhər, ya günorta yediyin yeməyə desin, əşi, bu haqqandan yemək oldu, çıxdı, getdi, onun təzədən yaxşı ilə əvəz olunmağın fikirləşməni. Ya Allah dedi, ona sən nə şükürün elədin ki, mən də əvəzində nə edəyəm, sənə əvəzin verəm. Bu ibadətdə də bu cürədir, mənəviyyətdə də bu cürədir. Əzrət Peyğəmbər gündə 70 dəfə istiqbar edirdi. Niyə? Hər dəqiqədəki Peyğəmbər kamillikə qalxırdı üzü yuxarı, hər dəqiqədə də şükür edirdi. Niyə bu məqamda bir saat bundan qabaq olmamışam? Niyə 5-ci pillədə bir saat bundan qabaq olmamışam? Niyə 10-cu pillədə bir saat bundan qabaq olmamışam? Bu ona görə hər dəfə də şükür eləyəndə Allah da Allah qaldırırdı. Amma mən bir dəfə sünnə namazına vaxtında duranda o qədər təkəbbür eləyirəm, şeytan peşman olur təkəbbür olmağına, təkəbbür eləməyinə. O günahçı, hansı kim hansı günahla məşhurdur, olar o günahla. Mən məsələn, bir dənə özüm kimisin görəndə o qədər paxıllıq eləyirəm, əvəzin ki, mənim kimisi var, o qədər paxıllıq eləyirəm, məsələn, Qabil peşman olur paxıllıq eləməyinə. Ondan sonra bax, bu cürə misallarda, əvəzin ki, şükür eləyəm də, mənim kimi bir dənə var, mən təkdirəm.
sen olaydın Hazreti İbrahim'in yerinde Babil'de tek kalıydın, bir tane Allah'a ekber kelimesin diyen olmuydu ki sen eşidesen onda bilirsin tek kalmağın ve bu senin kiminin yanında olmağın ne boyda ehemmiyyeti var, ne derecede ehemmiyyeti var, malum axı benim özümün demeyi ayrı, başkasından eşitmeyin meselesi ayrıdır, ayrı meselelerdir. Baxın, ben misal deyim, elə dünyalı meselelerdir. Mən Seyid Əzimin qəzəllərinin hamısını əzbər bilirəm. Məsələn, elə Muğamatın da yollarının hamısını qəşəy bilirəm. Ben niyə başqa Muğamat oxuyanlara qulaq atıram? Elə deyir, elə özüm oxuyum da. Görsən, o ayrı məsələdir. Özüm oxumağım ayrı məsələdir. O qəzəli özüm deməyim ayrı məsələdir. Ola bilər, məsələn, burada elə adam var, 10 dəfə bizdən yaxşı danışır. Amma görsən, gəlib otur. Niyə? Mən heç vaxt olub özüm oturum, moizə eləməmişəm. Bu sözləri özüm oturam, özümə danışam, olmuyor. Mən moizə işləyəndə kiməsə qulaq asmalıyam. Onun özünün ayrıca bir təsiri var. Eyni o musiqiyə qulaq asan kimi. İndi sən deyirsən, Hazreti İbrahim neydi yoldaşı? Oturub tezdəndən axşama qədər Allah'a işver, Allah'a işver deyirdi. Yox, o ayrı məsələ idi. Əvvələn Hazreti İbrahim hərif idi. Bundan başqa da Allah'a işver deyən olsun. Yəni Allah'a işver deyənin sayı çox olsun. İkinci də o başqasından eşitmək bir ayrı məsələdir. Onun ayrı bir ləzzəti var ki, gərək İbrahim kimi tək qalasam, burada məhsus deyir ki, təslima deyəndə 100 nəfər birdən salavat deyir. Ya axırda namazda Salamu aleykum və rəhmətullah deyəndə 100 nəfər birdən Allah'a işbər. O qalmışdır biz qələslərin içərisində. Biz o dərdi o axşam o qolu kəsiyin dərdini dedim, o dərdi heç vaxt bilmərik. Ona görə sən yolunda həm o'yu görəndə, həm sinifiyi görəndə gərək şükür edəcək. Şükür edəsən Allah onları artıracaq. Artıranda da yaxşısından artıracaq. Allah pis dost verməz ki adama, ixlasısından verəcək sənə. Mənim kimi molluya təəmmül eləsin, şükür eləsin, Allah bir dəfə axır sənə bir yaxşı molla da yetirəcək də, deyək, mənim əsarəsinin altında qalmayacaq ki, elə deyək. Və ilamı aşağıdırlar. İnsan nəyə dözsə, nəyə Allaha xatır olsa, əlbəttə, Allaha xatır olsa, Allah onun yaxşısını ona neyəcək, əta eləcək, verəcək, təltif eləyəcək Allah onu, medallayacaq, Allah onu çəkəcək qabağa. Amma bir dənə məsələsi olur ki, biz özümüz neyəyək? O şeylərin qədrin bilə, şükrin bilə, yerində bilə, düzgün tanıyaq. Xanım Zəhradan ki danışırdı, xanım Zəhra o şəxslərdən deyir ki, biz onları tanıya bilək. Biz onu tanıya bilək, dəyiş olaraq da. Xanım Zəhranın zamanəsində iki nəfər adam tanıdı. Bir Hazreti Ali tanıdı, bir Hazreti Peyğəmbər tanıdı. Kim iddia etsələ ki, mən o zamanda xanım Zəhranı tanımışam, necə lazımdır, o mümkündür. O iki nəfər tanıdı. O şəxslər ki, görsən, birinin qızı oldu, birinin həyat yoldaşı oldu. Ondan o an. İndi oğlanları ilə də işimiz yoxdur, biz o zamanla danışırıq, ondan sonraki zamanla danışırıq. İki nəfər tanıdı. Ondan artıq tanımadılar. Həm əməli surətdə tanımamaqlarını göstərdilər, həm də ki, elə-belə də müqayisə edəndə görsən, tanımadılar. Elə, biz də onu tanımağı o cürə tanıya bilmərik. Amma xanım Zəhranın əməlləri, məsələləri, işləri bizə ülqu və nümunə olmalıdır. Və biz də həmin o ülqu və nümunəni bildikdən, tanıdıqdan biraz şükür eləməliyik, biraz həmd eləməliyik, biraz o məsələdə çalışmalıdır ki, ardıca gəlsin, çıxsın. Davam eləsin bu. Gərək bu su ki gəlir kranta, gidib turbaya, açasan istifadə eləyəsən. Ki ardıca gələ. Açıb istifadə eləməsən, o krant bir ay, beş gün, üç gün, bir həftə bağlı qalsa, onun içindəki su nə olacaq? Paslaşacaq. İndi plastik turbayla çəkiblər hələ təzəli bilinmir o qalanda nə olacaq. Bəlkə dəmirdən də pis olacaq o qalanda. Amma ən azı qeyri normal olacaq da. Niyə? O suyun xasiyyəti olur ki, o gəldikdən krantdan açasan sən istifadə eləyəsən. Qaldı orada, onun məsələsi körlanacaq. O mənəli cəryan ki gəlir ha bizə. O gəldi burada qaldı körlanacaq. O gərək şərf olma bu biri tərəflərə. Sən yeməkdir, yedin gərək həzm ola. Həzm ola, ardın da yesin. Həzm olmasa yeməyə də ardın da yeməyəsən, o da qalıb orada ne edəcək? Üfunət verəcək, xəstələndirəcək, adamın içinə salacaq. O ki gəldi, nimət gəldi, insan gərək onu sərf, özlə sərf eləmək, o qədər yeri var ki, o qədər yeri var ki. Bir adam susuzdur. Vedrəni çəkir başına içir, nə qədər su versən içəcək. Onun cismi susuzdur, bizim mədəmizin homlusu ondan da susuzdur. Nə qədəri
Odra sirap gelse, su gelse, sirap biraz meclisi ruhumuzu ardı var. Ya gerek kran da açık olan yayla bize bu yüzü bir tarafa. Bağlı olsa kalan da kalacak. Açlaşacak nihayet. Ya oturma deşilerde ya da pasonu tutacak. Sonra kran da açandan da sonra ne olmayacak? Gelmedi. Görürsünüz ki bir tane adam, bazı adamlar var ki bir vakta, bir hadden, bir müddetten sonra aslan peygamber de ona sözünü çok kabul edermiş. İster menfi obrazlar olsun, ister müsbet obrazlar olsun, fark eden. Peygamber, Allah onun barisinde Begara diyor ki Hatemallahu ala kulubihim ve ala semihim ve ala etsarihim rışadetim ve lehum azabun elim. Allah onların gözlerini mühürleyip, kulaklarını mühürleyip, kalplerini mühürleyip, ehatı olduk onlar azabla ki el azabı elinde de olacaklar. Yani bunların düzelmeye yeri yok. Bazılar diyorlar ki necə Allah özü mühürləyib, nə olacaq? Özü açmayıb krantı, ona görə tutulub. Ha. Allahın mühürləmək nədir? O barədədir. Hər öz səkində, hər öz formasında, hər öz metrajında görsən nə olub? İlişib, qalıb içində yoxdur. Keçən qədər ərz elədim də, Leyliyə dedilər, Məcnuna dedilər, Əli haqdı, Maviyə dedi, Leyli. Əli haqdı, Maviyə dedi, Leyli. Bunun özündə öz travası vardı, öz, o fikrində odur. Bu da Leyli səddi olmuşdu bunun o hər bir cəhətində. Ola bilər insanda hətta bizim namazımız o formada olsun, orucumuz o formada olsun. Keçən dəfələrin birində ərz elədim, ola bilər elə mən gücü vermişəm, tarix oruç tutmağa, heç namaz yadımdan çıxıb, o biri məsələ yadımdan çıxıb. Məsələn, təşrih cənazada iştirak eləmək, cənab-ı cəbrəl neçə şeyə görə deyib ki, Allah, kaş mən də bəni adam olaydım, gedirdim yer üzündə, yaşaydım, o çətinlikləri görüydüm. Nə var yer üzündə? Ay Cəbrail, nə işin var? Beşər qalıbsan? Deyir, yox, yer üzündə neçə şeylər var ki, biz ona müəssisət, bizə onun savab çatmış. Cəmaat namazında məhsusdə gəlir, iştirak eləməkdir, filanlar. Bir də cənazədə iştirak eləmək. Biri özü onu aparıb bastırmaq. Gör, nə qədər savablar. Allahın müqərrəm mələki istəyir, ona görə gəlir, bizim kimi adam olsun, belə pis işlər görsün. Görsün, yəni müşahidə eləsin, nəyin gözü görsün. Gəlsin məsələn bu marşrutlara görsün, gəlsin bu televizorlara görsün, gəlsin bu reklamları görsün, gəlsin bu iyrənc çirkinliklər görsün, gəlsin bu halal adıyla satılan haramlardan məsələn alğısını satsın, yeməz mi yəqin, amma alğısını satsın görsün, gəlsin bu qədər zizirinin hamısına təhəmmül eləsin, gəlsin çirkin-çirkin adamların çıxıb o ekranlarda, televizorlarda, efirlərdə nə mənəvi, mədəni, ondan sonra məsum adamlar kimi danışmaqlarına müşahidə eləsin. Nəyə görə? Bunların hamısını qurban verirdi, o öldü neyliyib, aparıb bastırmağın savabına görə. Hə? Buna görə gəlməlisin. Bir də o qədər oruçdur, hələ indiyə qədər bir dənə təşrih cənazədə iştirak edəmək. Gəlir qiyamətin günü də görür ki, bunun 20 il tutduğu oruç, o savabın, o qonşun hətəmqulu elə bir dənə təşrih cənazədə nə edib, qazanıb, əlim zibində pıştırıq verə-verə gəlir. Ha, hardan? Görür, bu filancası ölməmişdi. Bilə onun cənazəsində iştirak edədim. Çinüvə götürmüşdün, yox. Qabağda gedirdin, yox. Ər-Rəhman oxudun, yox. Təlqeyim dedin, yox. İlə qoşuldum zamanda, mən də söhbət eləyə getdim. Arada labi şeyin minəlayı Rəbbən onu təzir dedim. Yəni, salavatdan fatihədə. Orada iştirak edin. Sənə bir belə soğuk, vay, mənim 20 il mən açısız qaldım. Mən niyə belə oldu? Çünki sən o biri, məsələn, krantı bağlayır, pas tutur onu. Biri əli ilə ora, məsələn, bir parça soxur. Birinin düşməni olur, gəlir o tərəfdən linam kəsir, yəksim etdir. Sən də özün orucu, məsələn, də nə eləmsən, kli eləmsən, palçıq eləmsən, soxmuşsan o rəhmət mənəvi krantın turbanın ağzına, başqasının gəlməni nə eləmsən, qarşısını almışsan və nəticədə də gəlmişsən birilərinə. Ziyankar, təqabun, Quranda təqabun surəsi var ha. Təqabun allanmaqdır da qədr edən. Nə olur? Hər şey eləyə bilər. Əlləri də boşdur. Təqabun ona deyərlər də. Evdə oturub ziyan eləyənə təqabun deməzlər. Bazara gedib alver eləyib, gəlib qazanc eləməyənə təqabun deyərlər. Ona qədr deyərlər. Fiqhimizdə də var, Quranda da ayəmiz var. Qiyamətin də bir adı yomud təqabundur. Yomud təqabun, təqabun gün. Yəni insanların aldanması deyir ha, insanlar orada nə olacaqlar? Hamısı ədalət məhkəməsi, orada heç kim aldanmayacaq, hamı orada haqqına satacaq, hamının hüququ özünə ədə olunacaq. Yəni niyə yoldur təqabun deyirlər? Yəni insanların aldanmalarını başa düşdükləri üçün.
bir milyonda defa desen o çeşit, ha namazlı bile gelişkin bizim dardı mollalar özlerinden hokkat sağdı. Ha oruç tutar beçer kalmışsın. Ha falan efendim böyle. Ha falan ne böyle. Aç seni anladılar. Valla bu işi sen görürsen pisli düzdür falan. Kabul edemir. Ama kıyametin gününde izla zulzile filan. Her zulzile ha. Kadim kişiler demişler. Öyle ki israfı suri filadi. Haza mağaradan rahmanı ve sıdak almır sana. Ya verin anam dersin anınlar kadın. Vay olsun bizi kim kaldırdı yerimizde. Allah vaada verdiği şey buymuş da peygamber de düz değilmiş. Belki benim de adımı seçen oldu dedi. Molla falancası da düz değilmiş başı bakmış ha. Yol mütegabı yani insan allanmağını kabul eleyen gün. İnsan allanmağını yakın kabul eleyen gün. O günü kabul olacak ki o mene deyirdiler ha ebezele oruç tutmacına düz değilmişler. Bundan korkmak lazımdı. Ben kesen defalarda da bunu ertel adam. Burasından korkmak lazımdı. O adam şarapordu, içiçendi, kumarbazdı, haram yer, haram alır, haram satır falan edir, taşınaşan edir. Onları ayırtmak, onların düzelmesi çok rahattı. Benim için bir tane namaz kılıp ve o namazı müteliyenin düzelmesinden. Niye? Değil mi? Ben namaz kılıyorum. Kim ne namazıma ne söz diyenler? Hiç kimesine diyemedim ben namaz durur ama gel uşağısan sen iki gün daha bizden gel arasan seyriyem ola ha hala uşağız düz de dese bana böyle diyeceğim ha. Ama o sen bizim cemiyette de insafen gerek danışasında cemiyetimizi hem şey isteriz ama bizim cemiyette ki bu mesele de olur böyle mesela ibadet eylemeyen günah eylemeyen hemşe de itiraf edeyim gözüne. Bir Allah çetsin taksirinden bu suyu içirem mesela Allah çetsin taksirinden mesela. İnşallah biz de kılarız. Mesela kılmak için olması bile şey Allah erhamer rahimin diye bir tarafa birinden koltuğunun altına salıp beni de gönderecek, çekilecek, oradan çıkıp gelecek. Bir tarafa peygamberin can vermesinden, o dünyasını değişmeyenden okuyurduk. Kadim, aksakal kişiler yığışmıştı. Biz de balaca uşağıydı onda. Dehir kitabı var, ondan okuyurduk. Hazreti Peygamber ki o ehtizar alındıydı Cenab-ı Cebrail. Ezrail Aleyhisselam üç defa geldi, kayıttı bu hanım ki büyüğünü şehit edildiler, o kapının ehtiramını saklamadılar ama Cenab-ı Ezrail o kapının ehtiramını sakladı, üç defa geldi, kayıttı ve hanım dedi ki, ya Resulallah çok böyle heybetli bir tane adam idi, kapıdan dedim peygamber narahattı yatıp, kayıttı getirdi dedi, kızım o Ezrail'de o hiç şimdi Süleyman'ın kapısında dayanmadı, Nuh'un kapısında dayanmadı, hiç şimdi kapısında dayanmadı, o sana hatir. Özü demir ha mene hatır. Sene hatır bu kapıdan kayıttığa dala. Sene hatır bu kapıdan kayıttığa dala. Gelse denen gelsin. Geldi çıktı nihayet. Dedi ya Ezrail benim ümmetimi nece kebzi ruh eylesin. Canını alatsın. Dedi küçük altıyla koyun başı kesen kimi. Ne. Bakın mübahise edin Hazreti Musa ile Hazreti Peygamber'in can vermeyi. Hazreti Musa'ya Cenab-ı Cebrail hangi formada yakınlaştı yakın bırak. Ezrail hangi formada yakınlaştı yakın bırakmadı da. Gülürsünüz de onu. Yakın bırakmadı da. Dele diye de sağla geldi, kılıçla geldi, baltayla geldi, tokla geldi, şuyla geldi, lazerle, hepsine yakın bırakmadı. Ahır dedi ki Allah-u Teala gördü ki Ezrail avar olup kalıp yer yüzünde. Hakikaten öldürmeli adamlar var. Kalıp hele yer yüzünde. Otlayırlar, koy geçsin işiyle. Dedi Ezrail bu al almanı ver Musa'ya koy iyilesin. Aldı almanı dedi Musa'ya iyiyle. Almanı iğnedi ondan da Hazreti Musa meselesi tamam oldu. Hep Musa demedi ki ben ölürüm bu kardeşim ne ter olacak, oğlum ne ter olacak, hele ümmeti o ene kalsın. Ama Hazreti Peygamber ki bu insanların, bu zamanının, bu dövrün, bu əsrin, mühitin yaşayan insanların başına ki odur ya Peygamberin qədrini bilməyiblər. Gediblər nəm, Şekspirdən, nəbrim, Safayərdən üzü belə küçürlər onların darızdan özləri üçünlü. Dedi ki, yox Cəbrail, belə dedi olmaz, belə olmaz, belə olmaz, belə. Say dedi, itib sağ necə məsələn, pendiri kəsər məsələn, dedi, yox, yox olmaz. Ezrail görmüşdə heç təklif qalmadı. Dedi, ilahi, mənim təklifim qalmadı. Dedi, ya Ezrail, soruş görə özü nə deyir? Ezrail Aleyhisselam soruştu ki, ya Resulallah özüm ne deyirsən? Dedi özümün demeyen budur ki, mənim huzurum olmasa mənim ümmetimle hepsinin canını alacaksın. Ezrail baktı, Allah bunu mənim bak, ilahi dedi, kabul et Ezrail, yolun yoktur. Ben ona vəde vermişim, ne istəsə kabul edeceğim, ne desə kabul edeceğim. İstəyi de budur da mənim, elə bəlkə de birinci istəyi de. Dedi kabul elə. Hazreti Peygamber kabul elə. Bak bu cürə Peygamber idi Hazreti Peygamber. Bu cürə insan idi Hazreti Peygamber. Bu cürə bir varlıq idi. Ümmətinə belə canı yanırdı Hazreti Peygamberin. Və belə ümmət bezətmişdi ki qədrin də bu cürə bilirdi. Baxın
Və bu peyğəmbər, bu can vermə, bu cürə ümmətin qayıdına qalmaq, görürsən ki, mən bunu oxuyurdum kitabdan, bir nəfər bir namaz idi, elə deyəsən, bir namazla dünyasını dəyişdi. Dedə, vallah, durun gedin işinizlə, gücünlə məşğul olun. Bu peyğəmbər hamımız alacaq qanadının altına bizi aparacaq. Nəyə? Deyişdə. O qədər ki, o, oxumaqdan təsirə düşmüşdə. Nə demək istəyirdim? Demək istəyirdim ki, hətta bəzən bir namazlar, şərabxorlar, ondan sonra Allahın rəhmətinə o qədər əqidələr var. Biz mən namazlarım isə Allahın rəhmətinə də o qədər əqidəsi yoxdur. Onların Allahın rəhmətinə, Allahın ondan sonra necə deyərlər, ruzu verməsinə, Allahın yaratmasına, ondan saxlamasına o qədər ehtimadları var. Mən elə gözləyirəm, bir gələndə görürsən, Allah kəbin kəsdirməyə gəlsəydi, kəs bir günün maddalardır. Heç onun yadına da öyrək, şimdi əlinə, cibinə baxmır. Ona görə, qardaş, o ki, kiminsə krantın kimsə bağlayıb, sabah qiyamətin günündə o deyər ki, Allah, bu qonşu, krança suyun gəlmir, nə bilir, valla sular iki aydı kəsilir, bir ay yoxdur, bizim suyumuz şarhaşarla gəlir. Keçir, baxır, gör, qonşu oradan kəsib suyun krantını, buna su gəlmir, ha? Bizim qonşu suyumuzu kəsib, xəbərim yoxdur. Bunda adamın üzrü var, niyə təmirlə namaz qılmır, Allah, qonşu suyu kəsmişdir, mənim də xəbərim yoxdur. İndi orada Allah, qonşunu nə ilə kimizdirəcək, qiyamətin günündə zəhqumdan, odunan, alınan, harada əribizdir, ondan işimiz yoxdur. Amma bunun bir üzrü var. Bir də var, adam özü öz əlinlə neyə kəsə onu. Bir ümmətin xanım Fatiməsi ola, bir ümmətin xanım Zəhrası ola, bir ümmətin Həzrəti Əlisi ola, bir ümmətin İmam Hüseyni ola, onun evində də ondan bir kəlmə söz olmuyor, onun qəlbində ondan bir kəlmə söz olmuyor, onun yolundan bir dənə yerdə o istifadə eləmiyor. Mən dedim ki, biz xanım Fatiməni tam tanıya bilməyəcəyik. Amma gəlin baxaq onda, xanımlar baxsın görsün ki, xanım Fatimə necə həyat yoldaşı olur. Analar baxsın görsün ki, xanım Fatimə necə ana olur. Heç olmasa burasına baxsınlar. Bizim söhbətimiz bu idi. Görək xanım Fatimə kəlmə-i şəhadətə əşhədə Allah ilahə illallah necə baxır. Elə oldu, qaldı gələn kimi inşallah. Elə söhbətimiz onda idi. İndi məsələn, biz ki, ana olmayacaq, ana olanlar baxsın, görsün ki, xanım Fatimə necə ana olur. İndi bizim də xanım Fatiməyə baxmaq yolumuz var. Baxa görə ki, xanım Fatimə Peyğəmbərin necə ümməti olub, Peyğəmbərə necə ümmət olub, xanım Fatimə necə həyat yoldaşı olub, xanım Fatimə necə paltar giyərdir. Bunların da hamısını eşitmişsiniz də. Bilirsiniz, belə də də bunun hamısına xanım Fatimə seriala baxıb hicab giyinirdi. Hicablardan danışırıq, hicabçısından işiniz yox, hicabçılara xanım Fatimadır. Seriala baxın, hicab deyilirdi. İlin fəslin televizorun reklamı ilə paltarın rəngini seçmirdi. Məsələn, ya Əli Əleyhisselamın məsələn, özü məclisini kiminsə xoşuna gəlməkdən ötürü qurmurdu. Biz bu məsələlərdə çox qarışdırmışıq. Çox vurmuşuq məsələdə bir-birinlə. Görək xanım Fatimə, bir dəfə deyirlər xanım Fatimə güldürlər. Həzrət Peyğəmbərdən sonra bu 75 gün ya 95 gün içərisində xanım Zəhra bir dəfə güldü. Onda da nə idi? Tizdə ki, onun xidmətçisi idi. Həzrət Zəhra ağlayırdı, çox ağlayırdı. Dedi, xanım, çox ağlayırsan. Dedi, siz də görürsən də, bu üzrə haqqımız əldən gedib, əmmə oğlu belə, ondan sonra Peyğəmbər dünyasını dəyişib, atam dünyasını dəyişib, zamanəmin imamı, Allahın hüccəti, vacib-i tahi olan bir şəxsdən müdafiə eləyə bilmirəm, əllərim bağlanır. Bunlarla da belə, mənə Peyğəmbər deyib ki, əvvəlincə o şəxs üçün mənə çatırsan, yetişəsən, beyişdən, mən dünyamı dəyişəndən sonra Zəhra, sən olacaqsan. Deyir, ben niyə narahatsam? Tezliyicən onda belə çıxır ki, Peyğəmbər deyilsin. Deyir, narahatam ki, məni cənazəyə qoyub aparanda, mənim o vücudumun, cisminin ölçüsü o cənazənin içində görüşəcək. Ondan mən narahatam. Hicab deyənlər var, bir daha bunu fikirləsin. Bizdə getdiyi birazdan sonra gəldiyi xanım, ədəmlərdə bir dənə adət var. O cənazənin üstünü belə tağ düzəllər, o cəldərlər, ora parça atarlar, cənazə orada görüşürlər. Xanım Zəhra bir dənə onda sürün. Yaxmayaraq ki, gecə getdi dəfn olundu. Gecə qəbrə qoyuldu. Heç kim görmədi, amma onu eşidəndən sonra sevindi. Bax, xanım Zəhra idi. Biz demirik ki, ağlaşma ilə keçir. Olmasa bu paltarı seçəndə biraz enlisindən seç, biraz rəngindən yaxşısından seç. Onlar süpürəni seçəndə biraz beləsiz. Bu cəhətlərdən çox cəhətdən ilqoyur. Biz Fatimə, necə Fatimə idi onu bilməyəcəyik. Qiyamətdə də görsək bir miqdar dərk eləyərik. Amma heç olmasa baxaq görə ki, xanım Zəhra kəlmə-i şəhadəti necə təfsir edib onu. İnşallah gələn cümə təfsirinə baxarıq onu. Allah Muhammed, Allah Muhammed xatirinə bizi
Han Zehra'nı hakiki tanıyanlardan karar versin. Hümet tahtında dünya ve ahirette ziyaret ve şefaatinden bir nesil eylemeksin. Muhammed Ali Muhammed Fatımlı Han Zehra'ya kadir. Tamam günahlarımızı kalemi ayakta çeksin. Allah Teala bizi bağışlamamış dünyadan aparmaksın. Hümet tahtında halaldan bolluca ruzun isme kalemsin. Hareketli uzun ömre kaylesin. Zehra'ya kadar da nefsimizin umuduna koymasın. Bize rahmelemeyenleri bize misallat edemezsin. Allah Teala Muhammed Ali Muhammed Fatıma dünya ve ahirette bize peygamber ehli beytinin yanında bize insanlardan karar versin. Allah Teala peygamber ve ehli beytinin düşmanları mehve mabud eylesin. Ölenlerinin azabını eşed eylesin. Allah Muhammed Ali Muhammed Fatıma tamamı müminler kısam bütçende eleşenler iltimas edirler müşkülleri var. Tezlice İmam Zaman Ağam eliyle onların müşkülerini hall edersin. Mahdeliyen hastalarımıza şefayı acil inayet edersin. Muhammed Ali Muhammed Katrine bizi şeytanın şerri ve sırasından uzak edersin. Allah Teala neslimizi, bədi neslimizi sahih salim karar versin. Solardan ehli beyte İslam'a düşman karar vermesin. Ahmet İmam Zaman'ın bu günlerde elediği duaların hamısını bizim bağlarımızda kabul edersin. Muhammed Ali Muhammed Fatıma ağanın kalbi nazenini bizden razı hoşnut edersin. Zuhurunda tebrik edersin. Bizi ağanın hakiki dostlarından ve onun rikabında şehit olanlardan karar versin. Salavat istiyoruz. Thank you.